İngiltərədə dünyanın təsiri altına alan yeni növ koronavirus səbəbi ilə həyatını itirənlərin sayı getdikcə artır. Qalanews.com saytı xəbər verir ki, İngiltərədə yeni növ koronavirus səbəbi ilə ölənlərin sayı bir gündə 180 nəfər artaraq 1408-ə çatıb. Böyük Britaniya Xalq Sağlamlıq Agentliyinin yaydığı məlumata görə COVID-19 səbəbi ilə həyatını itirənlərin sayı son 24 saatda 1228-dən 1408-ə yüksəlib. Virusun ümumi yoluxmalarının sayı isə 5052 nəfər artaraq 22141-ə çatıb. Ölkə üzrə cəmi 133 1946 adam koronavirus test etdirib. İngilis mətbuatındakı xəbərlərdə bu gün xəstəxanadan kənarda həyatını itirənlərin də statistiqaya əlavə ediləcəyi iddia edilib. Buna görə ölənlərin ümumi sayının əhəmiyyətli dərəcədə artacağı gözlənilir. Qeydədəki ölkədə qismən karantin qərarı verilməsinə və digər tədbirlərin görülməsindən sonra belə üç həftə daha yoluxma hadisələrinin və ölümlərin artmaqda davam edəcəyi gözlənilir.